Baxın, ata modeli dediniz. Bugün atalarında qüsur görən övladlar var ki, atalarını təkrarlayırlar. Yəni, əslində analarının da atalarının etdiklərindən əzab çəkdiklərini, əziyyət çəkdiklərini görür həmin uşaq. O travma ilə böyüyür o uşaq. Niyə bəs atasının etdiyini təkrarlayır? Ata modeli axı o deyil əslində. Ata qayğıkeş olmalıdır, ata evə çörək gətirən olmalıdır, ata qadın ocaqdırsa, ata da o ocağı yandırmalıdır, qorumalıdır ki, sönməsin. Bu əsasən belə baş verir ki, adətən ata modeli uşaqlar üçün qənaətbəxş deyilsə, ya atanın tam tərsi olurlar, ya da onun tam oxşarı olurlar. Niyə? Tam tərsi olanlar adətən öz üzərində işləmiş, inkişaf eləmiş insanlardır. Amma lakin onun özünü təkrarlayan insanlar daha çox atasını bağışlamaq istəyən adamlardır. Onlar bəzən, çünki biz bir şeyi özümüz eləyəndə, bunun artıq doğrudan da doğru bir şey olduğunu, hamı tərəfindən qəbul olunduğunu düşünürük. Həmin insanlar adətən atasının səhvini təkrar edərək atalarını şüuraltı bağışlamaq istəyirlər ki... Yəni, mən atamın etdiyini təkrarlayıram və yaxud da anamın etdiyini təkrarlayıram ki, atamı və yaxud da anamı doğru çıxarım. Bağışlayım onu. Bağışlayım nəticədə, mənə yaşatdıqlarına görə. Və nəticədə nə atasını bağışlayır, sonra da onu öz uşaqları bağışlamır və bu zəncirvari davam edir, nəsildən nəsil örtürülür. Və o zaman həmin insana qarşı necə davranmaq lazımdır, həm uşağa qarşı, yəni ana görür axı atanı təkrarlayır. Nə etmək lazımdır? Bunun üçün təbii ki, birinci fərqindəlik lazımdır, bilsinlər ki, belə bir problemi var. Çünki biz bunun fərqində olmayana qədər bunu düzəltməyə çalışmırıq. Təbii ki, fərqində olandan sonra psixoloqa müraciət eləmək lazımdır. Ailə danışmanına müraciət eləmək lazımdır. Onlar məhz bu səbəblər üçün var. Və belə deyək, psixologiyanın gücünə burada doğrudan da inanmaq olur ki, müəyyən ailədən gələn sxemlər deyirik biz ona. Zəncirləri, sxemləri, mənfi inancları qırmaq üçün mütləq yeni fikir, yeni düşüncə tərzi lazımdır öyrənək. Bunda təbii ki, adətən psixoloq tərəfindən edilir.